Azərsu Açıq Səhmdar Cəmiyyətinin Su Kanal Elmi Tədqiqat və Layihə İnstitutunda Bakı Dövlət Universitetinin Hidrometeorologiya Kafedrası filialının açılışı olub. Bakı Dövlət Universiteti ilə Azərsu Açıq Səhmdar Cəmiyyəti arasında təhsil, elm və təlim tədris sahəsində əməkdaşlığa dair imzalanmış memorandum əsasında Hidrometeorologiya Kafedrasının filialının açılışında Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmov və Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynov da iştirak etdilər. Son illər əhalinin içməli su təchizatının yaxşılaşdırılması, eləcə də kanalizasiya infrastrukturlarının yenidən qurulması istiqamətində böyük işlər görüldüyünü deyən rektor Abel Məhərrəmov, Azərsu Açıq Səhmdar Cəmiyyətinin yüksək ixtisaslı kadrlarla təmin olunmasında Bakı Dövlət Universitetinin böyük rol oynadığını dedi. Biz bugün Azərbaycanda, Azərsuda, Açıq Səhmdar Cəmiyyətində Bakı Dövlət Universitetinin hidrometeoroloji xidmət istiqaməti üzrə müvafiq filialını açırıq. Burada bizim magistrlər, bakalavr pilləsində gənclərimiz istehsalat təcrübəsi keçəcəklər. Və yeri gəlmişkən onu da deyim ki, bu deyək ki, Açıq Səhmdar Cəmiyyətində Bakı Dövlət Universitetinin 200-dən çox məzunu çalışır, əmək fəaliyyətində elmi tədqiqat laboratoriyasında. Bugün bax, bu elmi tədqiqat laboratoriyası mən əminəm ki, gələcəkdə Bakı Dövlət Universiteti ilə birlikdə yüksək ixtisaslı kadr hazırlığında mühüm rol olacaqdır. Filialın yaradılmasının əsas məqsədi Bakı Dövlət Universitetində tədris prosesinin elmi tədqiqatla əlaqələndirilməsi, elm və təhsilin istehsalatla inteqrasiyasını gücləndirilməsi, tələbələrdə tədqiqatçılıq və peşə fəaliyyəti üçün zəruri olan praktik bilik, bacarıq və vərdişlərin formalaşdırılması, müxtəlif elm sahələrində elmi yeniliklərin və innovasiyaların tədris prosesinə tətbiqindən ibarətdir. Su Kanal Elmi Tədqiqat və Layihə İnstitutunda gənc mütəxəssislərin hərtərəfli inkişafına xüsusi diqqət yetirilir. Filialın yaradılması həm də Su Kanal Elmi Tədqiqat və Layihə İnstitutunda çalışan gənc mütəxəssislərin bilik və bacarıqlarının artırılması məqsədilə Bakı Dövlət Universitetinin alimləri tərəfindən təşkil olunmuş kurslarda və treninglərdə iştirakını da nəzərdə tutur. Pərvin Əskərova, Ceyhun Hüseynli, Carçı.